Hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər, müdavimlər. Mən Natəvan Camalzadə, kurikulum üzrə təlimçi, hər birinizi salamlayıram. Bugün Time 2026 kitabından yenilənmiş metodik çərçivə sənədinə uyğun olaraq inteqrasiya mövzusunun izahını verəcəm. Bildiyiniz kimi, həm MİQ, həm sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçün inteqrasiya çox vacib mövzulardan biridir. 2-3 sual inteqrasiyadan düşür hər il imtahana. Ona görə inteqrasiya vacib mövzudur. Və izaha başlamamışdan əvvəl onu qeyd edim ki, bizim fevral ayının 15-i yeni sıfırdan kurikulum qrupumuz açılır. Qrupun özəlliyi ondan ibarətdir ki, siz cəmi bir dəfə ödəniş ödəməklə 4-5 ayın proqramını öyrənmiş olacaqsınız. Cəmi bir dəfə və müəllimlərin də vəziyyətini nəzərə alaraq minimum ödəniş qoymuşuq. Cəmi bir dəfə minimum ödəniş etməklə siz bizim dərslərimizə qoşula biləcəksiniz. Dərslər haqqında ətraflı məlumat almaq üçün ekranda gördüyünüz 050 837 0305 nömrəsinə yazıb dərslərimiz haqqında geniş məlumat əldə edə bilərsiniz. İndi baxaq müəllimlər inteqrasiya. İlk əvvəl bilməliyik ki, inteqrasiya nədir? İnteqrasiya şagirdlərin inkişafı üçün əsas rollardan birini oynayır. Çünki istər fən daxilində, istər fənlər arasında, istərsə də həyatda əlaqə qurduqca, şagirdlərdə analitik və tənqidi düşünmə, problem həll etmə, müqayisə aparma və yaradıcı düşünmə bacarıqları təbii şəkildə güclənir. Ona görə biz şagirdlərdə mövzular keçərkən inteqrasiya etməliyik şagirdlərdən mövzulara uyğun. Və inteqrasiyanın 3 növü var. Fən daxili inteqrasiya, fənlər arası və fən üstü. Fən üstü inteqrasiya. Müəllimlər, bu inteqrasiyaları işlətmək lazım olduğunu bilmək lazımdır. İlk öncə başlayaq fən daxili inteqrasiya. Fən daxili inteqrasiya deməli fənin daxilində olur. Yəni bir fən daxilində müxtəlif mövzular üzrə bilik və bacarıqlar arasında məntiqi, funksional əlaqə yaratmaqdır. Fən daxili inteqrasiya 2 yerə bölünür. Olur şaquli və üfüqi. Bu dərsə bir dəfə diqqətlə qulaq assınız, siz bunu dərsi mənimsəyəcəksiniz. Deməli, fən daxili inteqrasiya neçə yerə bölünür? 2 yerə. Hansılardır? Şaquli inteqrasiya, üfüqi inteqrasiya. Biz indi başlayaq üfüqi inteqrasiyadan. Birinci bunu yadda saxlamaq üçün bir açar məqam kimi deyim ki, biz koordinat oxu çəkirik, düzdürmü? Koordinat oxunu bu cür çəkirik də. Bu x oxu, bu y oxu. Bu şaquli xətt, bu üfüqi xətt. İnteqrasiyanı da bu cür yadınızda saxlayın. Şaquli olanda olur məzmun xəttlər arasında. Üfüqi olanda bura yazıram 1, 3, 4, 5. Görürsünüz, koordinat oxunda üfüqi xətt üzrə rəqəmlər bu cür gedir. Bu cür olanda üfüqi xəttdə siniflər arası olur. Misal üçün 4-dən 3-ə inteqrasiya edirəm. Bu siniflər arası olanda üfüqi olur. Məzmun xəttləri arasında olanda şaqili olur. Bunu belə də yadınızda saxlaya bilərsiniz. Ş ilə S hərfi bir-birinə yaxın hərflərdir də. Ş, S. Ş, S. Siniflər arası şaqili. Siniflər arası şaqili. Siniflər arası inteqrasiya şaqilidir. Məzmun xəttlər arasında inteqrasiya üfüqi inteqrasiyadır. Üfüqi inteqrasiya eyni tədris ilində müxtəlif məzmun xəttləri üzrə məzmun standartları və onun bacarıqlarının əlaqələndirilməsidir. Eyni tədris üzrə müxtəlif məzmun xəttlər arasında. Biz bilirik ki, hər bir fən müəllimi öz fənninin məzmun xəttini bilməlidir. Bütün ixtisasların məzmun xətti var. Hər fən müəllimi də öz ixtisasının məzmun xəttini bilməlidir. Mən coğrafiya müəllimiyəmsə, mənə kimyanın məzmun xətti lazım deyil. Mənə biologiyanın məzmun xətti lazım deyil. Hər müəllim öz fənninin məzmun xəttini bilməlidir. Və məzmun xətti də, misal üçün, mən 7-ci sinif Azərbaycan dili müəllimiyəm.
Və mən dərs keçirəm. Dərs keçərkən Azərbaycan dilinin bilirik ki, məzmun xətti var. Oxu, yazı, dinləmə, bu kimi məzmun xəttləri var da. Mən 7-ci sinifdəyəm. Deyirəm ki, ay uşaqlar, videonu diqqətlə dinləyin. Dinlədiyiniz mətnə uyğun olaraq mətni öz sözlərinizdən yazın. Bax, mən burada mənimlə üfüqi inteqrasiya etmiş oldum, üzr istəyirəm. Niyə üfüqi inteqrasiya? Üfüqi inteqrasiya nə dedim? Dedim ki, üfüqi inteqrasiya olur məzmun xətti arasında. Məzmun xətti. İndi mən şagirdlərə nə deyirəm? Deyirəm, mətni, videoda bir mətn təqdim eləmişəm. Deyirəm, mətni diqqətlə dinləyin, sonra öz sözlərinizdən yazın başa düşdüyünüzü. Mən 7-ci sinif şagirdlərinə bu tapşırıq verirəmsə, mən bir Azərbaycan dili müəllimi olaraq üfüqi inteqrasiyanı həyata keçirmişəm. Niyə? Videonu diqqətlə dinləyin. Burada dinləmə məzmun xətti və yadınızda qalanı, başa düşdüyünüzü öz sözlərinizdən yazın. Burada da yazı məzmun xətti. Deməli, bu iki məzmun xətti arasında əlaqə yaratmışamsa, mən nə etmiş olmuşam? Mən üfüqi inteqrasiyanı həyata keçirmiş olmuşam. Deməli, biz bildik ki, fəndaxili inteqrasiya neçə yerə bölünür? 2 yerə bölünür. Hansılardır? Şaquli və üfüqi inteqrasiya. Üfüqi inteqrasiya necə həyata keçirilir? Eyni fən daxilində, eyni sinifdə məzmun xəttləri arasında olan inteqrasiya olur. Üfüqi inteqrasiya. İndi üfüqi inteqrasiyaya aid sual nümunələrinə baxaq. İlk suala baxırıq. Sualda nə qeyd olunur? Sualda qeyd olunur ki, müəllim şagirdlərə xanalı kağızda eni 3 sm, uzunluğu 5 sm olan düzbucaqlı şəklində düzbucaqlının perimetrini hesablamağı tapşırır. İnteqrasiyanı tapın. Burada hansı inteqrasiya olar? Baxın müəllimlər, bu riyaziyyata aid olan bir tapşırıqdır. Müəllim şagirdlərə bu cür tapşırıq verirsə, bu tapşırıqda görürük ki, düzbucaqlının deyir perimetrini hesablayın. Çoxbucaqlıların perimetrini hesablama ölçmə məzmun xəttinə aiddir. Bax, bu tapşırıq. Sadə müstəvi fiqurları xanalı kağızda çəkmək isə həndəsə məzmun xəttinə aiddir. Deməli, burada çoxbucaqlıların perimetrini hesablamaq ölçmə məzmun xətti ilə, deməli, xanalı kağızda çəkmək həndəsə məzmun xətti arasında inteqrasiyadır. Bax, bu nə oldu? Bu oldu üfüqi inteqrasiya. Və hər müəllimə də imtahanda öz ixtisasına uyğun olaraq sual düşür. İndi burada mən riyaziyyata aid bir sual yazmışam. Sonra baxaq tarixə aid suala. Üfüqi inteqrasiya nümunədir. Deyir ki, şagirdlər Səfəvi dövlətinin idarə etmə sistemi ilə həmin dövrdə formalaşan mədəniyyət və incəsənət nümunələri arasında qarşılıqlı əlaqəni araşdırın. Şagirdlərə bu cür tapşırıq verir. Müəllimlər, bu tapşırıqda da 2 məzmun xətti var. Tarix müəllimləri buna baxan kimi biləcəklər. Niyə? Tarixin var dövlət, şəxsiyyət, mədəniyyət, bu cür məzmun xəttləri var da. İndi Səfəvi dövlətinin idarə edilmə sistemi, Səfəvi dövləti, burada nədir? Burada dövlət məzmun xəttir. Və həmçinin gəlirsən ki, həmin dövrdə formalaşan mədəniyyət və incəsənət. Burada nə məzmun xətti olur? Mədəniyyət məzmun xətti. 2 məzmun xətti var. Mədəniyyət bir də. Mədəniyyət. Bu 2 məzmun xətti arasında əlaqənin olması artıq bizdən hansı inteqrasiyanın olmasına deməli şərait yaradır. Hansı inteqrasiyadır bu? Təbii ki, fən daxili üfüqi inteqrasiya. Digər bir tapşırığa baxaq. Kimya müəllimlərinə aid olan bir tapşırıqdır. Siz ümumiyyətlə istənilən ixtisasa uyğun olaraq tapşırıqlara baxanda məntiqlə baxdıqda yazmaq olur, tapmaq olur. Deyir ki, bir zavodda yanma prosesi nəticəsində karbon qazı əmələ gəlir. Laboratoriyada bu qaz əhəng məhlulundan keçirilir və məhlulun bulanıqlaşdığı müşahidə olunur. Məhlul bulanıqlaşır. Karbon qazının əhəng məhlulu ilə reaksiyasının kimyəvi təhlilini tərtib edin və alınan maddəni adlandırın.
Bu reaksiyanın əlamətini maddənin xassələrinə əsaslanaraq izah edin. Əgər laboratoriyada 0,5 milli karbonoksid qazı əhəng məhlulundan keçirilərsə, neçə mol kalsium karbonat əmələ gələr? İnteqrasiyanı tapın. Bu tapşırığı etmək üçün şagirdim maddələr və çevirmələr, onların əhəmiyyəti, bir də kimyəvi hesablamalar məzmun xəttinə istinad edib bu tapşırıq və ona görə də burada iki məzmun xətti arasında olduğu üçün bu olur bizim fən daxili üfüqi inteqrasiyamıza. İndi qaydırıq şaquli inteqrasiya. Fən daxili üfüqini bildik ki, məzmun xəttlər arasında olan inteqrasiya olur üfüqi inteqrasiya. İndi şaquli. Şaqulini də bayaq qeyd elədiyim kimi belə yadınızda saxlayın. Ş. Siniflər arası şaquli. Siniflər arası şaquli. Bir fən daxilində eyni məzmun standartlarının siniflər üzrə əlaqəsini əhatə edir. Yəni, bu eyni fən daxilində formalaşır, amma siniflər arasında sanki bir ardıcıl, pilləli və dərinləşən şəkildə inkişaf edən bir prosesdir. Bu, şaquli inteqrasiya etməkdə müəllimin əsas məqsədi, ümumiyyətlə, şagirdlərin əvvəlki sinifdə qazandıqları bacarıqları yeni mərhələdə genişləndirmək, yeni sinifdə təkmilləşdirmək, daha mürəkkəb idraki fəaliyyətdə tətbiq etmək. Misal üçün, mən 6-cı sinifdə öyrənmişəm, 7-ci sinifdə mənə müəllim şaquli inteqrasiyaya aid tapşırıq verirsə, məqsəd ondan ibarətdir ki, mən əvvəlki o 6-cı sinifdə öyrəndiyim bilik bacarığı bu yeni dərsdə, axı ildən ilə keçdiyimiz mövzular genişlənir müəllimlər. Misal üçün deyirəm, mən 6-cı sinifdə də atmosferi keçirəm, 7-də də, 8-də də, 9-da da və yaxud 6-da da Osmanlı dövlətini keçirəm, 7-də də, 8-də də, 9-da da. Misal üçün deyirəm də. İndi mən axı bu 6-da keçdiyimlə 7-də keçdiyim eyni dərinlikdə olmur. 7-də keçdiyim daha geniş olur. Daha dərin olur. Ona görə mən 6-cı sinifə inteqrasiya edirəm ki, şagird 6-cı sinifdə öyrəndiyi, qazandığı bacarıqları bu yeni mərhələdə genişləndirilmiş, təkmilləşdirilmiş, daha mürəkkəb bu Osmanlı dövlətində bunu tətbiq edə bilsin. Bu olur şaquli inteqrasiyanın təsviri. Bu olur şaquli inteqrasiya. Şaquli inteqrasiya siniflər arasında olur. Yəni, sinifdən sinifə keçdikdə bacarıqlar dəyişib inkişaf edir. Şagirddə daha mürəkkəb bacarıqlar tələb olunur şagirddən. Ona görə biz siniflər arası mütləq şəkildə inteqrasiya etməliyik. İndi siniflər arası inteqrasiya diqqət etsək tapşırıqlara. Bildik ki, şaquli inteqrasiya nə idi? Siniflər arası inteqrasiya idi. İndi baxırıq. Deyir ki, tapşırıqda 524-187 çıxma əməlini yerinə yetirin və aldığınız nəticənin düzgünlüyünü toplama əməli ilə yoxlayın. Yoxlama zamanı hansı toplama əməlindən istifadə edildiyini yazın. Bu, ibtidai sinifə aid olan bir tapşırıqdır. Bu tapşırıq şagirddə 3-cü və 4-cü siniflərdə ədədlər və əməllər məzmun xəttinin siniflər üzrə müvafiq bacarıqlarının reallaşdırmağı tələb edir. İndi gəldik bu məzmun xəttinə. Bu dərsi mən keçəndə öz müdavimlərimə, mən bütün müdavimlərə metodik vəsaitlərini yüklədirəm PDF formasında telefonlarına. Və hər bir müəllimə öz məzmun xəttini əzbərlədirəm və hər bir müəllimim məzmun xəttinə daxil olan mövzular haqqında onlara geniş məlumat verirəm. Yəni, sizə bunu mənimsətmədən bu dərsi keçəcəklərsə, siz heç nə anlamayasınız. Mütləqdir ki, məzmun xəttini bir mənimsəyəsiz, anlayasınız. Bir biləsiniz ki, bu məzmun xətti nədir, bunun içərisində nələr var. Ondan sonra siz bu inteqrasiyaya yanaşa biləsiniz. Vacibdir, çox. Vacibdən də vacib bir mövzudur məzmun xətti. İndi bu tapşırığa baxanda bunu təbii ki, ibtidai sinif müəllimləri baxan kimi bunu anlayacaqlar. Burada 3-cü, 4-cü siniflərin ədədlər və əməllər məzmun xəttlərinin bacarıqlarını reallaşdırmaq tələb edilir. Şagird toplama çıxma əməllərini yerinə yetirməyi və onların qarşılıqlı əlaqəsindən istifadə edərək nəticənin düzgünlüyünü yoxlamalıdırlar. Çıxmanı öyrənib 2-ci sinifdə, onun yoxlanılmasını fərz edək öyrənib 3-cü sinifdə. İndi bu siniflər arası inteqrasiyadırsa hansı olur? S-Ş.
Bu olur şaquli inteqrasiya. Niyə şaquli inteqrasiya? 3-cü sinifdə öyrənib, 4-cü sinifdə öyrənib. 4-cü sinifdə deyirəm bunun düzgünlüyünü yoxla. 2-ci sinifdə çıxmanı öyrətmişəm. 4-cü sinifdə bunun düzgünlüyünü yoxlamaq. Deməli mən 2-ci sinifdə öyrəndiyimlə 3-cü sinifdə öyrəndiyimi, 3 ilə 4-də öyrəndiyimi daha doğrusu əlaqələndirirəm. Bu olur nə? Bu olur şaquli inteqrasiya. Digər bir nümunəyə baxaq. Şagirdlər təbiətin qorunması ilə bağlı qısa informativ mətn təqdim olunur. Şagirdə informativ mətn təqdim olunur. Gözəl, əla. Şagirdlər mətni oxuduqdan sonra mətndə verilmiş əsas fikirləri müəyyən edir. Oxuduqdan sonra. Bu fikrin hansı fakt və nümunələrlə izah edildiyini göstərir. Daha sonra müəllifin təbiətə münasibətini nəzərə alaraq mətndən çıxarılan nəticəni sadə şəkildə izah edirlər. Burada biz inteqrasiyanı tapmalıyıq. Bu tapşırıqda Azərbaycan dilinə aid olan tapşırıqdır. Azərbaycan dilinin məzmun xətləri elədir ki, sırf bir-biri ilə bağlıdır. Burada 7 də var, 8 də var, 9 da var. Çünki niyə? Nə deyir? Deyir ki, sizə təqdim olunan mətni oxuduqdan sonra bu oxu məzmun xəttir. Və bu oxu məzmun xətti şagirdin mətndəki məlumatlardan çıxış edərək yeni informasiya əldə edir, irəli sürülən fikri əsaslandırır, arqumentləri müəyyən edir, mətnin ideyasını müəyyənləşdirir, müxtəlif mövqeyi nəzərə alır. Yəni, mətndəki məlumatlardan çıxış edərək buradakı əsas fikirləri, informasiyanı əsaslandırır. Burada da faktı müəyyən edir. Baxın, 6-cı sinifdə Azərbaycan dilində fakt hadisələr arasında əlaqəni müəyyən edir. Amma 8-ci sinifdə mətndən çıxan fikirləri, arqumentləri müəyyən edir. Deməli, bu 6, 7, 8-ci siniflər arasında bir əlaqə var. Mətni anlayırsa, misal üçün 6-da, əsaslandırırsa 7-dir. Burada da nədir? Bu əsaslandırıb fikrini izah etməlidir. Ona görə bu siniflər arası inteqrasiyadır. Siniflər arası inteqrasiya olduğu üçün bu olur nə? Bu olur şaquli inteqrasiya. Çünki siniflər arası inteqrasiyadır. Digər bir tapşırığa baxaq. Digər tapşırıq, yox, şaquli inteqrasiya aid olmayacaqdır. Digər tapşırıq artıq digər inteqrasiya aiddir. İndi biz şaquli və üfüqi inteqrasiya aid bir neçə müqayisə aparaq. Baxın müəllimlər, şaquli inteqrasiya eyni sinif səviyyəsində eyni məzmun xətti üzrə daha doğrusu eyni məzmun xətti üzrə bacarıqları siniflər üzrə pilləli şəkildə inkişaf etdirir. Misal üçün, mən tarixdə 7-ci sinifdə bir mövzunu keçmişəm dövlət məzmun xəttinə aid. 8-ci sinifdə də dövlət məzmununa aid bir dərsi reallaşdıranda mən 7-yə inteqrasiya edirəmsə, bu olur şaquli inteqrasiya. Eyni məzmun xətti üzrə, çünki ikisi də görürsünüz dövlət məzmun xətti üzrədir. Eyni məzmun xətti üzrə bacarıqları, amma siniflər üzrə, pilləli şəkildə. Amma üfüqi inteqrasiyada necədir? Eyni sinif səviyyəsində müxtəlif məzmun xətlərinə aid bacarıqlardır. Eyni sinif. Üfüqdə, baxın, üfüqi inteqrasiyada, qoy bunu sileyim. Üfüqi inteqrasiya olur eyni sinif. Eyni sinif. Bura diqqətlə baxın. Fərz edək ki, mən 7-ci sinif müəllimiyəm. Bu mənim 7-ci sinif tarix kitabımdır. Bu olsun 7-ci sinif. Mən burada keçirəm, misal üçün, dövlət məzmun xəttini. Bu yenə mənim 7-ci sinif tarix kitabımdır. 7-ci sinif. Burada keçirəm, fərz edək ki, mədəniyyət məzmun xəttini. Eyni sinifdir. 7-ci sinif tarix, 7-ci sinif tarix. Düzdürmü? Eyni sinif daxilində, eyni sinif səviyyəsində müxtəlif məzmun xətləri, dövlət, mədəniyyət. Bax, bu cür inteqrasiya eləyirəmsə, bu olur üfüqi. İndi mən 6-cı sinif müəllimiyəm, tarix müəllimi. Bu mənim tarix kitabım, bu olsun 6-cı sinif.
Dövlət məzmun xəttindəyəm. İndi mən 7-ci sinif oldum tarix müəllimi. 7-ci sinif. Burada da dövlət məzmun xəttidir. Amma eyni məzmun xətti müxtəlif siniflər üzrə. Eyni məzmun xətti üzrə bacarıqlar siniflər üzrə. Görürsünüz, dövlət məzmun xətti, dövlət məzmun xətti. Amma siniflər üzrə. Burada 6-cı sinifəm, burada 7-ci sinifəm. Burada nə aydın oldu sizə? Eyni sinif səviyyəsində müxtəlif məzmun xətti arasında olanda olur fən daxili üfüqi. Eyni məzmun xəttinin siniflər üzrə pilləli inkişafı olanda olur fən daxili şaquli inteqrasiya. Üfüqi inteqrasiyanın sinif səviyyəsi dəyişmir. Çünki görürsünüz, burada da 7'dir, burada da 7'dir. Amma şaquli inteqrasiyada dəyişir. Burada 6'yam, burada 7'yam. Görürsünüz. Məzmun xəttinə gələndə üfüqi inteqrasiyada fərqli məzmun xəttini paralel şəkildə inteqrasiya edirsən. Həqiqətən də üfüqidə fərqli məzmun xəttidir. Burada gördüyünüz kimi dövlətdir, burada gördüyünüz kimi mədəniyyətdir. Amma şaqulidə eyni məzmun xətti saxlanır. Burada da dövlətdir, burada da dövlətdir. Gördüyünüz kimi. Yəni bu olur üfüqi və şaquli inteqrasiyanın müqayisəsi. Dedik, məzmun xəttlər üzərində olanda üfüqi, siniflər arasında olanda şaquli. Yəqin ki, fən daxili inteqrasiya bura qədər aydın. İndi biz baxırıq fənlər arası inteqrasiya. Buranı silim. İndi fənlər arası inteqrasiya haqqında danışaq. Yəni buna aid testlərimizdə yetəri qədər olacaq. Müdavimləri işlədəcəyik. Bu arada onu qeyd edim ki, siz bizim YouTube kanalımıza abunə olaraq tarix kitabına salınmış bütün yeni mövzuların izahını dinləyə bilərsiniz. Kanala abunə olun ki, yeniliklərdən xəbəriniz olsun. Baxırıq nəyə? Baxırıq ikinci inteqrasiyamıza, fənlər arası. Fənlər arası inteqrasiya fən daxilə baxmış çox sadədir. Çünki fənlər arası inteqrasiya hər hansı bir hadisənin, hər hansı bir mövzunun fənlər arasında olan inteqrasiyasıdır. Yəni ki, burada sən bir neçə fən arasında əlaqə yaradırsan. Adından da göründüyü kimi fənlər arası. Misal üçün, yəni mən tarix dərsində ədəbiyyata inteqrasiya edirəm. Şah İsmail Xətainin bir tarixi sərkərdə kimi fəaliyyətindən danışıram. Sonra ədəbiyyatda dəhnaməsindən danışıram tarix dərsində. Yəni bu nə oldu? Bu olur fənlər arası inteqrasiya. Niyə? Çünki mən ədəbiyyatla tarix arasında inteqrasiya etmiş oldum. Və yaxud mən ingilis dili müəllimiyəm. İsim, nam mövzusunu keçirəm. Azərbaycan dilindən əsas nitq hissəsi olan isimdən nümunələr gətirirəm. Neynəmiş oldum? İnteqrasiya etmiş oldum. Hansı fənlər arası? Niyə? Azərbaycan dilindən ingilis dilindən. Misal üçün mən coğrafiya müəllimiyəm. Biosfer mövzusunu, canlıları keçirəm, heyvanları keçirəm. Mən onu biologiya ilə əlaqələndirirəm. Fənlər arası inteqrasiya. Coğrafiya ilə biologiyanın arasında əlaqədir. Yəni, 2 və daha artıq fən arasında olan inteqrasiya. Bu olur fənlər arası. Çox rahatdır, çox asandır. Güman edirəm ki, bu bir problem olmaz sizin üçün, bunu anladınız. İndi biz baxırıq fənlər arası inteqrasiya. Deyir ki, baxaq tapşırığa. Xəritədə verilmiş bölgədə əhalinin 60% şəhərdə, 40% kənddə yaşayır. Ümumi əhalinin sayı isə 500 min nəfərdir, daha doğrusu 500 min nəfərdir. Şəhər və kənd əhalisinin sayını hesablayın, inteqrasiyanı müəyyən edin. Baxın müəllimlər, bu tapşırığa baxan kimi xəritəni gördünüz. Xəritə hansı fənə aiddir? Xəritə coğrafiya aiddir. Coğrafiya. Və faiz gördünüz. Hesab kitab gördünüz. Faiz varsa bu nəyə aiddir? Riyaziyyata. Bu qədər sadə. Hansı inteqrasiyadır? Təbii ki, fənlər arası. Hansı fən oldu? Coğrafiya ilə riyaziyyat arasında əlaqə. Yəni, riyaziyyata aid hesablama, müqayisə, faiz, orta qiymətin çıxarılmasını görürük və coğrafiyada da əhali var, xəritə var, coğrafi bir nəticə çıxaracaq. Ona görə bu, coğrafiya ilə riyaziyyat arasında olan bir inteqrasiyadır ki, bu olur nə? Təbii ki, fənlər arası. Bu qədər sadə. Sonra, digər bir, deməli, situasiya baxaq. 19-cu əsrdə maarifçilik ideyaları Azərbaycan cəmiyyətində mühüm rol oynamışdı. Əla, gözəl, nə? Maarifçilik ideyaları. Bu
fikri gördünüz. Deməli, burada nə gözünüzə çarpdı? Təbii ki, bu tarixə aid olan bir mövzudur. Yazırıq bura tarix. Əsri gördük, Azərbaycan cəmiyyətində mühüm rol oynamışdı maarifçilik ideyası. Verilmiş fikir əsasında tezis müəyyən edin və tezisi əsaslandıran 3 arqument yazın. Həmçinin tarixi faktlardan istifadə edərək qısa mülahizə mətn tərtib edin. Burada nə görürsünüz? Burada da görürsünüz ki, tarix fənninə aid faktları müqayisə etmə, nəticə çıxarma bacarıqları və həmçinin Azərbaycan dili fənnində mətn nə olacaq? Azərbaycan dili. Bircə dəqiqə səlgəli yazaq. Burada oldu tarix. Buradan da gələcək bizim gözəl Azərbaycan dilimiz. Azərbaycan dili. Aha. Deməli, burada tarix və Azərbaycan dilinə aid inteqrasiyadır. Azərbaycan dili fənninə də aid, Azərbaycan dili fənninə aid arqumentləşdirmə, mətn tipləri, rəsm üslubu, anlayış və sair bacarıqlar arasında əlaqə olduğu üçün biz buna baxan kimi görürük tarix və Azərbaycan dili arasında inteqrasiya olur, fənlər arası inteqrasiya. Bu da belə. Bu qədər rahat. İndi biz baxırıq nəyə? Biz indi baxırıq növbətli 3-cü inteqrasiyamız olan fən üstü inteqrasiya. Fən üstü inteqrasiya, başı bəlalı fən üstü inteqrasiya. Niyə? Çünki hər il yenilik tətbiq olunur, hər il imtahana düşür, hər il qayda qanun dəyişir. Ona görə biz bu fən üstü inteqrasiyanı yaxşı şəkildə öyrənməliyik. Fənüstü inteqrasiya prosesi, ümumiyyətlə bir öyrənmə prosesində şagirdlərdə 21-ci əsr bacarıqlarını formalaşdıran əsas bir inteqrasiyadır. Bu inteqrasiyanın birinci mahiyyətini başa düşmək lazımdır müəllimlər. Ondan sonra situasiyalarda tətbiqinə baxacağıq. Bu 21-ci əsr bacarığı formalaşdırırmı? Formalaşdırır. Fənüstü inteqrasiya şagirdlərdə biliklərinin real həyatda istifadə etməsinə. Nəyə? Real həyat. Real həyatda biliklərinin istifadə etməsinə. Problem həll etmə. Problem həll etmə. Tənqidi düşünmə. Tənqidi düşünmə. Əməkdaşlıq. Ünsiyyət. Ünsiyyət. Məsuliyyət. Və sair kimi bacarıqlar formalaşdırır. Nə formalaşdırır? Fənüstü inteqrasiya etməklə biz şagirdlərdə 21-ci əsr bacarığı və bu öyrəndiyinin real həyatda tətbiqi, problem həll etmə, tənqidi düşünmə, əməkdaşlıq, ünsiyyət, məsuliyyət kimi bacarıqlar formalaşdırır şagirddə. Eyni zamanda fənüstü öyrənmək şagirdlərin dəyərlərini və münasibətlərini də formalaşdırır. Yəni, biz fənüstü inteqrasiyanın məqsədini desək, fənüstü inteqrasiyanın məqsədi müəllimlər fən bacarığı deyil ki, hər hansı bir fəni öyrəndim, tətbiq etdim. Real həyat bacarıqları formalaşdırmaqdır. Burada əsas real həyatı bacarıqlar formalaşdırmaqdır və bunun ölçməsi. Fənləri bu məqsədə çatmaq üçün bir vasitə kimi istifadə edirik ki, bu fənlərdə öyrəndiyini real həyatda bu tətbiq edə bilsin. Real həyatda bu bacarıq bunda formalaşsın. Yəni, fənüstü inteqrasiya şagirdin real həyatda qarşılaşılan çoxşaxəli bir problemin həllində bir neçə fənin dərin məzmun və bacarıqlarına əsasən bir öyrənmə aparmaqdır. Yəni, burada təkcə fənləri bir araya gətirmək, fənlərin inteqrasiyası deyil, bilik bacarığı əlaqələndirərək yeni bir nəysə yaradıcı təhlil, yaradıcı yol ortaya qoymaqdır. Yəni, fənüstü inteqrasiya zamanı fənlərin sərhədləri demək olar ki, aradan qalxır. Çünki biz nə deyirik? Fənüstü. Fənin üstünü açdı bu, fənüstü. Və tam mövzuları birləşdirilmiş bir formada öyrənirik. Və bu zaman, bax, buna diqqət edirik.
əsas vacib məqamlardan biridir. Silim təmizləyim buranı. Və bu zaman şagird hadisələrə eyni vaxtda, yəni siz eyni situasiyada bunu gördünüzsə tətbiq edirsiniz. Eyni vaxtda sosial, siyasi, iqtisadi və mədəni baxımdan qiymətləndirilə bilir. Yenə deyirəm, situasiyada gördünüz ki, bir situasiyada şagird sosial, siyasi, iqtisadi, mədəni baxımdan bu hadisəni qiymətləndirəcəksə, bu artıq olur nə? Bu olur fən üstü inteqrasiya. Çünki bu yanaşma biliklərin sistemli şəkildə qurmağa, hadisələr arasında səbəb-nəticə əlaqələrini daha dərindən dərk etməyə kömək etmiş olur. Fən üstü inteqrasiyada problemin gerçək, həyati və aktual olması əsasdır. Məsələn, ozon qatının deşilməsi, qlobal istiləşmə, rəqəmsal təhlükəsizlik. Həmçinin, hadisə yalnız bir elmi istiqamətdə deyil, həm də texniki, sosial, ekoloji, texnoloji baxımdan təhlil oluna bilər. Bayaq dediyim kimi, eyni bu məsələ. Yəni, bir istiqamətdə deyil, müxtəlif istiqamətdə təhlil oluna bilər. Şagird tənqidi düşünmək, problemi analiz etmək, yaradıcı həll yolu tapmaq, müqayisə aparmaq, əsaslandırılmış qərarlar vermək kimi yüksək idraki bacarıqlar formalaşdırılır. Və prosesin sonunda şagird təklif irəli sürür, öz mövqeyini əsaslandırır, praktik nəticə çıxarır. Bu artıq olur nə? Bu olur fən üstü inteqrasiya. Ümumiləşdirəndə gerçək həyatda tətbiq olunmalı, aktual mövzu olunmalı, şagirdlər situasiya müxtəlif prizmadan baxmalıdırlar ki, bu həm texniki, sosial, ekoloji, texnoloji baxımdan təhlil olunmalıdır, sosial, siyasi, iqtisadi və mədəni baxımdan təhlil olunmalıdır, öz mövqeyini əsaslandırmalıdır və praktik bir nəticə çıxarmalıdır. Bu oldu nə? Bu oldu bizim fən üstü inteqrasiyamız. Fən üstü inteqrasiya 21-ci əsr bacarıqlarına uyğun, dərin və funksional öyrənməni təmin edir. İndi biz nə edirik? İndi biz fən üstü inteqrasiyaya aid sual nümunələrinə baxaq. Deyir ki, bircə dəqiqə sualı biraz aşağı yendirim. Bizim YouTube kanalımıza mütləq şəkildə abunə olun, videonu bəyənin. Bu bizim üçün çox vacibdir və həmçinin də siz də bu yeni mövzulardan xəbərdar olmaq üçün anında abunə olmağımız vacibdir. Baxırıq suala. Deyir, təbii fəlakət nəticəsində bir kənd tamamilə yaşanılmaz hala düşür. Tamam, təbii fəlakət bu kəndə dağıdır. Ümumiyyətlə, müəllimlər, situasiyanı oxuyanda çalışın ki, özünüzünkiləşdirin bu situasiyanı. Ki, bir başa düşün, özünüz başa düşün ki, burada nə deyil? Bir təbii fəlakət gəlib, bir kəndi yaşanmaz hala düşürübdür. Burası anladıq. Dövlət həmin ailənin təhlükəsiz və davamlı yaşayış şəraitinə malik yeni əraziyə köçürülməsini planlaşdırır. Deməli, burada hər şey məhv olunur. Dövlət də deyir ki, burada yaşayan ailələri, evləri təhlükəsiz, davamlı bir yaşayış şəraiti olan əraziyə köçürək də. Bunların hər şeyini, deməli, təbii fəlakət fərz edək ki, sel aparır. İnsanların təhlükəsizliyini, riskləri, uyğunlaşma imkanlarını nəzərə alaraq bunlar yeni əraziyə köçəcəklər. Yeni ərazidə bunlar uyğunlaşma, adaptasiya prosesindən keçməlidirlər də, düzdürmü? Yeni yaşayış məntəqəsi üçün ən uyğun yeri seçin. Deməli, bunları təhlil edib, bunları nəzərə alaraq ən uyğun yaşayış yeri seçməliyəm ki, mən bu ailələri ora köçürüm. Seçiminizin müsbət tərəflərini və mümkün çətinliklərini qısa şəkildə izah edin. İnteqrasiyanın növünü. Bayaq nə dedim? Dedim ki, sosial, siyasi, iqtisadi, mədəni baxımdan, həmçinin hadisəni bir elmi istiqamətdə deyil, texniki, sosial, ekoloji, texnoloji baxımdan təhlil edirsən. Təhlükəsiz, risk, uyğunlaşma, yəni görürsünüz, bunu biz təhlil ediriksə, bu nə olur? Bu artıq olur, müəllimlər, fən üstü inteqrasiya. Bax, fən üstü inteqrasiya bu cür olur. Və bir də öyrəndiyini sən real həyatda tətbiq etməlisən. Bu olur fən üstü inteqrasiya. Və yaxud digər bir situasiya baxaq. Deyir ki, məktəbdə bəzi şagirdlər gündəlik fəaliyyət zamanı tez yorulduqlarını,
diqqətin yayınmasını və fiziki fəaliyyətdə çətinlik çəkdiklərini bildirirlər. Bu hal onları həm dərs, həm də gündəlik həyatda təsir edir. Bax, oxuduğunuzun altından belə bu cür xətt çəkin. Həm dərsdə, həm də gündəlik həyatda. Artıq dərsi açdıq, fənni açdıq. Gündəlik həyat keyfiyyətlərinə təsir edir. Bu vəziyyətin şagirdlərin gündəlik həyat tərzi və vərdişləri ilə necə əlaqəli ola biləcəyini təhlil edin. Həmçinin bu problemin fərdin inkişafına, məktəb mühitinə, uzun müddətli rifaha mümkün təsirlərini izah edin. Şagirdlər daha balanslı və məhsuldar həyat tərzi qurması üçün real və tətbiq oluna bilən davranış dəyişiklikləri, fərdi məsuliyyətə əsaslanan təkliflər hazırlayın. İnteqrasiyanı müəyyən edin. Situasiyanı oxuyan kimi görürsünüz, burada gündəlik həyatdan gedir. Burada təhlil var. Təbii ki, bu nə olur? Bu da olacaqdır fən üstü inteqrasiya. Dedik ki, inteqrasiya neçə cür olur müəllimlər? İnteqrasiya 3 cür olur. Hansıları idi? Fən daxili, fənlər arası və fən üstü inteqrasiya. Hansı inteqrasiya idi ki, bu inteqrasiya eyni sinif səviyyəsində müxtəlif məzmun xəttlərinə aid bacarıqlara tətbiq olunurdu? Müxtəlif məzmun xətti dediyimiz üçün bu olur üfüqi inteqrasiya. Eyni sinif müxtəlif məzmun xəttlər arasında. Hansı inteqrasiya idi ki, sinifin səviyyəsi dəyişirdi? Sinifin səviyyəsi dəyişirdi fən daxili şaquli inteqrasiyadan. Niyə? Çünki 6-dan 7-yə, 8-dən 9-a inteqrasiya edirəm, amma eyni məzmun xətti üzrə deməli inteqrasiya edirəm. Hansı inteqrasiyadır ki, bir neçə fənn arasında əlaqədir? Bu fənlər arası inteqrasiyadır. Hansı inteqrasiyadır ki, qiymətləndirmə obyektin fənnin bacarığı deyil, həyatı bacarıqlar təşkil edirsə, şagirdlərdə real həyatla əlaqəli universal bacarıqlar formalaşdırırsa, bu hansı inteqrasiyaydı? Təbii ki, bu fən üstü inteqrasiyaydı. Bugünkü inteqrasiya mövzumuzun izahı bu qədər müəllimlər. Sağ olun, hər birinizə xoş dinləmələr, hər birinizə zehin açıqlığı arzulayıram.